Buranın səsi, küyü, iyi. Binada yaşayış yolu ilə söküntü işləri aparılır. Fövqəladə Hallar Nazirliyi binanın qəzalı vəziyyətdə olması ilə bağlı rəy verib və söküntünün aparılması da bununla əsaslandırılır. Və qarabqanda da hazır qalmışıq ki, gələcəklərinə xayn edəcəklər bizim evimizə. Deyəcəklər ki, gecə ilə hücum eləsələr, mən nə edəcəm? Çox belə kobud, mədəniyyətsiz davranırlar adamla. Gözü görə-görə adamın deyir ki, baxın, bax bu vəziyyətdəyim mən. Bak, çabadanım, şeydəyim mən. Bakı Şəhər İcra Hakimiyyəti 2020-ci il 18 dekabr sərəncamı ilə Nəsimi rayonunda yerləşən Mirəsədullah Mirqasımov, Xan Şuşinski, İmran Qasımov və Mustafa Bey Topçubaşov küçələrinin kəsişməsində yerləşən 1 hektar yarım ərazini tikinti aparılması üçün Invest M Construction şirkətinə icarəyə verib. Torpağa CHP bələdiyyədir. Amma icra hakimiyyəti öz başına götürüb bu torpağı verib həmin bu kampaniyaya, arendaya. Ondan da onların ixtiyarı da yoxdur, icazaları da yoxdur. Bu torpaq da ki, bunların niyə bunlar bu torpağı istəyirlər, mütləq götürsünlər? Ona görə ki, burada hektar yarım torpaqdır. Burada da ağaclıqdır. Deməli, burada bunlar istəyirlər quru yeri betonlasınlar, qarajları tiksinlər. Sakinlər deyirlər ki, binada 178 ailə yaşayır. Şirkət təklif edir ki, bina sökülsün, yerində yenisi tikilsin və sakinlərə təmirli evlərinin hazırki kvadratından 20-35% artıq mənzillər verilsin. Şirkət sakinlərin kirayə pulunu qarşılamaqla binaları 24 ay içərisində tikib təhvil verəcəyini bildirir. Amma sakinlər onların vədlərinə inanmır. Bunların ev tikməyə gücləri yoxdur. Çünki o poliklinika var Papaninində, o da yarıda qoyublar. Yarıda qoyublar, onların köçürdənlər də burada yaşayırlar, burada ev alıblar. İndi görəcə Safbaday niyə baxın ki, orada gücü yoxdur, platit eləyə cəmaata, kirə pulunu gəlib buranı alıb, satı vuran kirə pulunu vermək istəyirlər. Sonra qaçıb getdilər, sonra akademiklər kimi biz də kiçik insanlar qaldıq bayırda, necə olacaq bu? Kim qaranti vermirlər, qarantilər də yoxdur. Bakı İnzibati İqtisadi Məhkəməsi və Bakı Apellyasiya Məhkəməsi söküntünün qadağan edilməsi ilə bağlı sakinlərin ərizəsini təmin etsə də, Ali Məhkəmə işi yenidən apellyasiyaya qaytarıb və onlar sakinlərin müraciətini təmin etməyiblər. Bu mənim parkım. Mənim deyəndəki bizim parkımızdır. Bu sökülsə burada adam əhvalı necə olar? Bunlar dənə-dənə əkilib, bunlar görsünüz ki, palmalar var, muşmura var, həm bağdır, həm parkdır bura. Bunu sökmək düzgün deyil axı. Bu bir ikincisi, bu cəmaatın bir hamısının bir rəyini qazanmaq lazımdır, ondan sonra başlamaq lazım sökməyə. Bu biri sökürsən, heç olmasa qap pəncərəni saxla, içini sök, da qap pəncərləri də xarabını qoyursun, olmaz da belə şey. Invest M Construction şirkətinin təsisçisi Mahir Mirzəyev deyir ki, ərazidə heç bir söküntü aparılmır, qapı pəncərələri də ev sahibləri özləri sökürlər. O bildirir ki, dikdikləri binaları vaxtında təhvil veriblər, gecikdirmə olmayıb. Cəmaatda da heç bir narazılığı yoxdur. İndi orada bir neçə nəfər var. Artıq sayda hesablar istəyir, pullar istəyirlər. Məsələn, bir evi var, 5 dənə ev istəyir. Cəmaatı, ora 100 ilin binasıdır xanım. 100 ildir qazalı vəziyyətdədir. İndi biz də bu layihəni həyata keçiririk. Yəni, burada başqa bizim niyyətimiz odur ki, gözəl, geniş, işıqlı mənzillər sakinlərin öhdəsinə verilsin. Ərazinin icarəyə verilməsi ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinə zəng etsək də cavab verən olmadı. Evimə 5 manat aparmaq üçün nə qaymalıyam, ac qalmalıyam. Bakı Şəhər İcra Hakimiyyətinin sərəncamının ləğv edilməsi ilə bağlı sakinlərin şikayətini isə Bakı İnzibati İqtisadi Məhkəməsində aprelin 1-də baxılacaq.